Qobuda 20 yaşlı arvadı Leyla Hüseynlini və 8 aylıq körpəsi Aylanı qətlə yetirməkdə ittiham olunan Fərid Hüseynli barəsində həbslə bağlı olmayan qəti imkan tədbiri seçilib. Qafqaz İnfo məlumat yayıb ki, Fərid Hüseynli vəziyyətinin ağır olması ilə bağlı həbs edilməyib. Onun müalicəsi xəstəxanada davam edir. Qeyd edək ki, hadisə iyunun 20-si Abşeron rayonu Qobu qəsəbəsində qeydə alınıb. 30 yaşlı Fərid Hüseynli yaşadıkları evdə 20 yaşlı arvadı Hüseynli Leyla Əlişan qızı və 8 aylıq körpəsi Aylanı bıçaqlayaraq öldürüb. O daha sonra intihar etmək məqsədi ilə özünə xəsarət yetirib. Leyla Bakı Dövlət Universitetinin 3-cü kurs tələbəsi olub. O, biologiya müəllimliyi ixtisası üzrə təhsil alırmış.